Keçək növbəti suala. Cədvələ əsasən dərzi şagirdi Əhməd nağılı ilə bağlı uyğunluğu tapın. Deməli, səbəb: usta Əhməddən yuxusunu danışmasını təkidlə istəyir. Bunun nəticəsi nə idi? A variantı: usta dərvişləri qonaq çağırır. B variantı: Əhməd əlində nə isə tikir. C variantı: Şah Abbasda yuxunu öyrənmək üçün maraq oyanır. Sualın bu qismi məncə çox rahatdır. Usta Əhməddən yuxusunu danışmasını təkidlə istəyir və Şah Abbasda yuxunu öyrənmək üçün maraq oyanır. Bu 1-ə yazılmalıdır, C. İkinci isə nəticədir. Bütün İsfahanı çıraqban eləyib 40 gün 40 gecə toy eləməyə başladılar. Bunun səbəbi nə idi bəs? A variantı: Firəng padşahından Şah Abbasa elçi gəlib Pəri Sultanı oğluna istəyir. B variantı: Əhməd hiləgər Firəng padşahının suallarını cavablandırır. C variantı: Pəri Sultan Əhmədin yaralarına mərhəm qoyub bağlayır. Bu sual biraz sizi çaşdıra bilər. Belə ki, ilk baxışdan düşünmək olar ki, Əhməd hiləgər Firəng padşahının suallarını cavablandırır. Ona görə də bunlar evlənirlər və bütün İsfahan çıraqban olunur və 40 gün 40 gecə toy olur. Amma cavab A variantıdır. Yəni, burada ilk baxışdan tərəddüd nədə yarana bilər? Firəng padşahının padşahı ilə evlənmir axı Pəri Sultan. Bəs niyə görə ondan elçi gələndə İsfahan çıraqban olundu? Çünki Firəng padşahı elçi göndərir və sualları göndərir. Şah yenə Əhmədi çağırır. Əhməd orada deyir ki, əvvəlcə bizim toyumuzu elə, sonra sualların cavabını deyəcəm. Bax, o sözdən sonra İsfahanda 40 gün 40 gecə bunların toyu olur. Yəni, Firəng padşahından Şah Abbasa elçi gələndə bunun nəticəsində toy olur. Və toydan sonra Əhməd sualları cavablandırır. Ona görə də 2-yə yazmaq lazımdır A. Düzgün cavab olacaq E variantı. Və digər bir sualı cavablandırım. Testdə sual ünvanlanır. Elə burada ümumi cavab verim. Onlayn dərslərimizlə bağlı testdə soruşurlar. Əvvəlcə ona deyim ki, abituriyentlər üçün olan onlayn qrupumuz artıq bir xeyli mövzu keçdiyi üçün və yeni bir qrup aça bilməyəcəyim üçün abituriyentləri bundan sonra bu il götürə bilməyəcək onlayn qrupa. Amma Azərbaycan dili və ədəbiyyat müəllimliyinə hazırlaşan şəxslər üçün onlayn qrupumuz fəaliyyətə başlayıb, hələ ki bir dərs keçdiyi üçün həmin dərsə qoşula bilərsiniz. Yəni bu nömrə ilə əlaqə saxlayıb, belə deyək də, bu yaxın bir həftə ərzində, 10 gün ərzində qoşula bilərsiniz ki, çox mövzu qabağa getmədən o qrupla bir yerdə dərsləri davam edəsiniz.